Gördüğünüz ikinci sinifçin bu iş dəftərlərini poçtlara paylamayıblar. Şəhərin bütün başlarından gəlməlisən bu qılaf poçta, Azər poçta, bu baş poçta. Buradan götürməlisən kitabları. 4 tane iş dəftəridir kitab deyəndə ki 10 manat qiyməti. Heç olmazsa yaxındakı poçtlara verin bunu, cəmaat rahat alsın da. 4 tane dəftər üçün durub şəhərin başına, o başına gəlməlidir cəmaat. Bu necə şeydir? Belə bir yabırçılıq olar.